mən ayrıca özüm ədəbiyyat adamı deyiləm. Yəni, bu, amma belə tədbirlərdə ədəbiyyatla bağlı kitabların təbliğində çox fəal iştirak edirəm. Yəni, istər mətbuatdakı çıxışlarımda, istər ictimai tədbirlərdə. Çünki mən ədəbiyyata inanıram. Mənim üçün ədəbiyyat, belə deyək ki, bütün hallarda hətta bugünkü orta məktəb sisteminin, ali təhsil sisteminin kənarında onlarsız belə böyük təhsildir. Hətta mən inanıram ki, bir cəmiyyətdə ümumiyyətlə təhsil sistemi olmasaydı, heç olmasa orada ədəbiyyatla belə deyək ki, insanları təhsilli etmək olardı. İnsanlara bizim təhsildə verə biləcəyimiz mesajları verə bilərdik. Təbii ki, onlardan mühəndislər yetişdirə bilməzdik, amma mən inanıram ki, ədəbiyyatla yaxşı insanlar yetişdirə bilərik. Və mənim ədəbiyyata inamım var. Mən inanıram ki, ədəbiyyat həm bir növ cəmiyyətdəki və insanın taleyindəki dərdləri öyrədir. Həm də insana həmdərd olmağı öyrədir. Çünki başqa insanların dərdini anlamağa, onlara yardımcı olmağa, onlarla birlikdə öz cəmiyyətini dəyişdirməyə, azad bir cəmiyyət qurmaqda ədəbiyyatın rolu böyükdür. Vaxtı ilə gəncləri bəs böyük yazıçılar bu inqilablara hazırlaya biliblər. Məncə kitablarsız, hətta o inqilablar, dəyişikliklər o mümkün olmazdı dünyada. Mən hesab edirəm ki, ədəbiyyatsız da yeni Azərbaycanı, bizim arzuladığımız həqiqi yeni Azərbaycanı qurmaq mümkün olmayacaq. Ona görə də mən bu kitabları yüksək dəyərləndirirəm və bu layihəyə çox dəyər verdiyim üçün bugün bu tədbirdə iştirak eləmişəm.